müəllimlər. 13 apreldə region üzrə Ağzəbədi 9-cu siniflərin buraxılış imtahanını verdi. Və buraxılış imtahanında 9A, 9B, 9C, 3 sinifimiz üzrə ən yüksək nəticə göstərən şagirdimiz haqqında məlumat verəcəm və bu digər uşaqlar üçün bir stimul olmağını diləyirəm. 9-cu C sinifinin şagirdi Mehdiyev Zabit Zahidoğlu maksimum 300 baldan 288 bal toplayaraq rayonda ən yüksək nəticələrdən birini əldə etmişdir. Bu münasibətlə Zabidin üzərində əməyi olan bütün müəllimlərə təbrik edirəm. Valideynlərə minnətdarlığımı bildirirəm. Zabit bütün hissələr üzrə, bütün xaraktercə seçilən şagirddir. Hələ mən Zabidin bir dəfə formasız məktəbə gəldiyini görmədim. Bir dəfə hansısa müəllimlə narahatçılığını görmədim. Və pazar günü də rayondan 8 şagirddən biri kimi Gəncədə Kendur beynəlxalq yarışda da iştirak etdi. Yəqin ki, nəticələr açıqlanacaq. Mən səni təbrik edirəm. Uğurlar. Yəqin ki, bu nəticə ilə Zabit fərqlənmə atestatını almağı qarantilədi. Yəni, digər şagirdlərdən fərqli olaraq Zabit fərqlənmə, yəni qırmızı atestat alacaq. Və mən arzu edirəm ki, gələcəkdə digər şagirdlərimiz də yüksək nəticələr əldə etsin. Həm müəllimlərinin, həm valideynlərinin, məktəbin və rayonumuzun adını layiqincə təmsil etsin. Ona görə bir daha təbrik edirəm, uğurlar diləyirəm. Və mən çox söz deməyim, amma oranı da deməyə mən özümü boş bilirəm. Səhər gələn kimi birinci Zabiti çağırdım, təbrik etdim, öpdüm və ikinci səfər də burada təqdimatın keçirtdim və keçirtməyi özümə boş bilirəm. Şagird əsl şagird olmalıdır. Davranışı ilə, etik davranış qaydalarına riayət etməklə, tərbiyəsi ilə, mədəniyyəti ilə və arzu edirəm bir daha bizdə 300 bal olmuyor, maksimum bal. Mən arzu edirəm ki, bizdə 300 bal var. Bizim potensiallı şagirdlərimiz 8-də də, 7-də də, 6-da da, 5-də də var. Mən inanıram ki, bax bu əzimkar müəllimlərimiz var, burada sırada dururlar. Bax bu əzimkar müəllimlərimizin əziyyəti ilə, zəhməti ilə elə fəaliyyət göstərib, elə şagirdlərə öyrədəyəklər ki, inşallah Zabitdən də yüksək bal yığan şagirdlərimiz olacaq. Bir daha gəlin, alqışlayan Zabit.